küçə ticarəti elə bir qanun yoxdur ki, əriyə vəliyə olar, İsmailə olmaz. Heç belə bir qanunda veterancam elə bir qanunda elə bir şey yoxdur. Vətəndaş İsmail Tağıyev paytaxtın Nəsimi rayonu ərazisində etiraz aksiyası keçirib. Onun sözlərinə görə sözü gedən rayonda, daha dəqiq Memar Əcəmi metrosu yaxınlığındakı ərazidə küçə ticarəti ilə məşğul olub. İddia edir ki, rüşvət verə bilmədiyi üçün ona küçə ticarəti ilə məşğul olmasına qadağa qoyulub. Vətəndaş bunun qadağa olması halında heç kimə icazə verilməməli olduğunu, qadağan deyilsə ona da icazə verilməli olduğunu deyir. İsmail Tağıyevin sözlərinə görə məsələ ilə bağlı aidiyyət qurumları olan müraciətləri də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Tağıyev İsmail İkrəmoğlu. Mənim şikayətim ondan ibarətdir ki, Nəsimi rayon Memar Əcəmi metrosunun ərazisində demək mən küçə ticarəti ilə vaxtilə məşğul olmuşam. Qabaqcadan sahə rəisindən və digər sahə rəisindən polis işçilərindən görüşmüşəm. Pul rüşvət vermişəm, pul vermişəm. Sonradan axırıncı dəfə pul verə bilmədim. Verə bilmədiyimə görə mənə apardılar demək. Əlbəttə ki, əlbəttə ki. Demək mənə apardılar 19 rayon polis şöbəsinə. Orada mənə protokol tərtib elədilər. Və eyni zamanda bildirim ki, burada küçə ticarəti belə bir qanun yoxdur ki, əriyə vəliyə olar, İsmailə olmaz. Heç belə bir qanunda veterancam elə bir qanunda elə bir şey yoxdur. Burada demək olar ki, 5 nəfərin 3-ü işləyir, küçə ticarəti ilə məşğuldur, 2 nəfər yox. Ari seçkinliyi yox. Bu da İnsan Hakları Konvensiyasının 14-cü maddəsi var ki, orada ari seçkinlik qadağan olunmuşdur. Və eyni zamanda Konstitusiyanın 25-ci maddəsi var ki, qanun qarşısında hər bir insan bərabərdir. Ari seçkinlik yol verilməzdir. Bununla bağlı ümumiyyətlə küçədə olan soyducular və digər küçə ticarətlərində məşğul olanlar daha çoxdur. Və qabaqcadan polisin və icra hakimiyyətindən görüşürlər. Bununla bağlı mən dəfələrlə demək möhtərəm cənab prezidentə, Daxili İşlər Nazirliyinə müraciət etmişəm. Mənim müraciətim demək Bakı Şəhər Baş Polis İdarəsinə göndərilib. Nəsimi rayon polis idarəsinə göndərilib. Orada nəyə görəsə örtbasdır etmişlər. Bununla bağlı mən ölkə rəhbəri cənab prezident demək İlham Əliyevə, hörmətli Daxili İşlər Nazirliyinə, Bakı Şəhər Baş Polis İdarəsinin rəisinə bir daha təkrar müraciət edərək bildirirəm ki, belə ari seçkinliyə yol verən polislər barəsində ciddi tədbir görülsün. Məndən rüşvət alan polislər barəsində ciddi tədbir görülsün. Və eyni zamanda bu yaxınlardan polis alayının komandirinin Mavin İlham adlı şəxs mənə yaxınlaşıb deyir, sənə tabirsizliklə aparıb aformut eləyəcəm. Bura Nəsimi rayonu. Əlbəttə ki, Nəsimi rayonu. Belə bir qanunda elə bir şey yoxdur. Mən həmişə qanunlara sadiq qalmışam. Qanun şahdır, şah qanun deyil. Bu baxımdan həmişə mən yanaşmışam. Və dövlətin qayda qanununa da mən riayət edirəm. Sadəcə olaraq burada polislərin məni təhdid eləməsi və eyni zamanda məni aparıb tabirsizliklə aformut eləmə bir özbaşınalıqdır bu. Xahiş edirəm belə özbaşınalıq edən polislər barəsində ciddi tədbir görülsün. Aidiyyəti qurumlardan kömək istəyirəm ki, bu belə işlərə qanun pozuntusuna yol verən polislər barəsində ciddi tədbir görülsün. Bu da əlbəttə küçədə baxsanız küçə bazardır. Memar Əcəmi metrosunun üzü çıxış boks aparatından tutmuş küçə alverindən hər bir meyvəsindən tutmuş hər bir küçə alverindən məşğul olanlar çoxdur. Özünüz də görürsünüz. Burada mənə polis yaxınlaşır deyir ki, deyir toyuq qidadır. Mən sual verirəm, bəs meyvə qida deyir, o yox, o sən satış elədiyi demək toyuq qidadır, o qeyri qidadır. Belə söz-söhbətlər yaranır. Bununla da bağlı mən dəfələrlə aidiyyəti qurumlara müraciət eləmişəm. Soyuducu da qoymağa icazə vermirlər. Bununla bağlı mən dəfələrlə demişəm, amma yenə də müraciət etmişəm. Heç bir demək cavab yox. Bununla bağlı xahiş edirəm aidiyyəti qurumlar bu barədə ciddi tədbir görməyini xahiş edirəm. Mən qanunla razılaşıram. Belə razılaşın. Olursa hamı işlə, hamıya olsun. Olmursa 5 nəfərin üçünə olsun, 1 nəfərə, 2 nəfər olmasın. Bu ari seçkinlikdir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.